Erməni diasporasının Qazaxıstanın Qaraqanda şəhərindəki baş verən qətl hadisəsində azərbaycanlıların günahkar olması iddiası ilə millətlərarası münaqişə yaratmaq cəhdi baş tutmayıb. Qazaxlar azərbaycanlılara qarşı qaldırmağa cəhd edən erməni diaspor təşkilatlarının bu planı baş tutmayıb və Qazaxıstan hüquq mühafizə orqanları qətldə şübhəli şəxslərin azərbaycanlı deyil, məhz erməni olduqlarını təsdiqləyib. Dünya azərbaycanlılarının hüquq müdafiəçisi Yaşar Hüseynovun Reala verdiyi məlumata görə erməni lobbisi fəalları əvvəlcə iki azərbaycanlı Azərbaycanlı gəncin fotolarının sosial şəbəkələrdə yayaraq qətildə onların əl olduğunu iddia ediblər. Lakin restoranın müşahidə kamerasını qeydə aldıqları həqiqəti ortaya çıxarıb. Erməni diasporası birinci günü, yəni ayın 1-2-si bütün ictimaiyyəti çaşdırmaqdan ötürü, yəni elə məlumatlar verirlər ki, bu sənəd saxtadır. Yəni, bunu özləri kompüterdə düzəldiblər ki, hadisəni azərbaycanlılar törədibdir. Ki, yerli əhali, yəni Qazaxlar azərbaycanlılara qarşı daha da nifrətlər artsın. Və sosial şəbəkələrdə yəqin ki, görmüşsünüz də, Qazaxlar Bakı adlı Azərbaycan restoranına gediblər və orada öz etirazını bildiriblər. Sonradan onlara hüquq mühafizə orqanlarına məlumat verib ki, yəni azərbaycanlıların bu incidentdə heç bir əlaqəsi yoxdur. Ondan sonra yəni bu saxta sənədlər internetdən hamısı yığışdırılıbdır. Hamısını yəni erməni diasporanın təşkilatçılığı ilə olan bir təxribatlardır. Qeyd edək ki, Qazaxıstanın Qaraqanda vilayətində restoranlardan birində yenil bayramını qeyd edən 23 yaşlı gənc qətlə yetirilib. Araşdırma zamanı məlum olub ki, cinayəti törədən şəxslərin hər üçü ermənidir. Qatillər əməliyyat zamanı tutularaq istintaqa təhvil verilib. Sözü gedən qətl hadisəsi ölkədə böyük rezonans doğurub. Artıq bir neçə gündür ki, Qazaxlar vilayəti mərkəzinə toplaşaraq aksiyalar keçirir, ermənilərin ölkədən qovulmasını tələb edirlər.